Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. İhlas ve niyet kitabımızın devamını götürüyor Allah'ın sinan. Ve orada gelen rivayetlerden birinde şeyh getirir. Şeyhiyle li ata'in es-Süleymi. Mel hazaru qal el ittiqa ala el amale alla yakun illa ata es-Süleymi rahmehullah diller şey hazar yani hazır etmek nedir diir amelin Allah için ameli Allah için olmamaktan korumak yani ameli koruyursan ki birden amel Allah için olmaz yani insan amelin ettiği ameli koruyor amelin İxlaslı olması üçün çalışır ki, birdən əməli Allah üçün olmaz. Yəni, əməli Allah üçün olmamaqdan qoruyur insan. Sonra Fudeyl ibn-i İyad rahmetullah deyir ki, لِيَبْلُوَنَّكُمْ اَيُّكُمْ اَحْسَنُ عَمَلًا قَالْ اَخْلَصُهُ وَأَصْوَبُهُ قَالَ اِنَّ الْعَمَلَ اِذَا كَانَ خَالِسًا وَلَمْ يَكُنْ صَوَابًا لَمْ يُقْبَلْ وَاِذَا كَانَ صَوَابًا وَلَمْ يَكُنْ خَالِسًا لم يقبل حتى يكون خالصا صوابا والخالص اذا كان لله والصواب اذا كان على السنه فضيل ابن اياد رحمه الله deyir yani ayəni oxuyur ki yani sizin hansınızın yaxşı əməl sahibi olduğunu bilmək üçün ayəni gətirir və deyir ki bu ayə yani ixlaslısı və savab yani doğru olanı burada yani ixlaslı və doğru olanı və sonra gətirir ki əgər deyir əməl xalis olaraq xalis olarsa lakin savab yəni doğru olmazsa qəbul olunmaz. Və əməl əgər doğru olarsa və xalis olmazsa həmin əməl də qəbul olunmaz. Və deyir əməlin qəbul olması üçün əməl xalis olmalıdır və doğru savab olmalıdır. Və sonra izah edir ki, xalis odur ki, yəni Allah üçün olan, yəni ixlaslı, ixlas ilə Allah üçün olanı. Və savab doğru olan isə odur ki, yəni Allah Rasulunun sallallahu aleyhi və səlləmin sünnəsinə uyğun olması. Yəni, bir əməlin qəbul olması üçün bu iki şərt olmalıdır. Əməl ixlasla yalnız Allah üçün olmalıdır və həmin əməl Allah Rasulunun sallallahu aleyhi və səlləmin buyurduğu kimi olmalıdır, öyrətdiyi kimi olmalıdır. Sonra şeyh gətirir ki, isnaduhu lə bəsə bihi. Yəni, bu isnadında deyir, yaxşıdır, isnadı yaxşıdır deyir. Sonra şeyh bu əsəri şərh edir. Və qad əfədə fi şərhi hədəl əsəri Əbul-Abbas ibn-i Teymiyyətəl-Həfid fi məvazi'nin kutubihə. Thumma təlmizuhu ibn-l-qiyyim. Thumma həfiduhu bit-təlmədəti Əbul-Fərəc ibn-i Rəcəb rəhməhullahu tealə fi cəmi'l-ulum vəl-hikəm və qayrihə. Sonra şeyh deyir ki, bu əsəri deyir. Bu əsərin şərh ediblər Əbul-Abbas ibn-i Teymiyyə rəhməhullah, yəni öz kitablarında bir çox yerdə, sonra onun tələbəsi İbn-i Qeym rəhməhullah və həmçinin elə ki, tələbədə onun, yəni tələbə olmaqda onun nəvəsi sayılan, yəni tələbəsinin tələbəsi sayılan Əbul-Fərəc ibn-i Rəcəb rəhməhullah, Cəmiyyəl Ulum və Hikəm kitabında bunu şərh ediblər bu hədisi, bu əsəri. Bu da deyir, çox əzəmətli bir əsərdir. Bu da çox əzəmətli bir əsərdir, deyir. Fudeyl ibn-i İyad rəhməhullah burada əməlin yaxşı olmasın, yəni yaxşı əməl hansıdır, onun həqiqətini bəyan edir, izah edir. Və o da deyir, yəni iki rüşünün üzərində durur. Əhəduhumə ən yəkunu ləaməlu xalisan bi ən yəkunu məsrufən lilləhi vəhdəhu lə şərikələ. Və səni ən yəkunu savabən alə sünnəti rəsulilləhi sallallahu aleyhi və səlləm lə bid'ətə fih. Birinci deyir, yəni iki rüşün üzərində durur, deyir, yəni əməlin yaxşı əməl hansıdır, deyir, o deyir, yəni iki rüşün üzərində durur. Birincisi, yəni xalis olaraq Allah üçün olmalıdır, yəni həmin əməl yalnız Allah üçün edilməlidir və həmin əməldə Allah heç bir şərik qoşulmalıdır. Və ikincisi isə, yəni həmin əməl, yəni Allah Rasulunun sallallahu aleyhi və səlləmin sünnəsi üzərində olmalıdır və həmin əməldə heç bir bidətə yol verilməməlidir, bidət olmalıdır. Və sonra şeyh gətirir ki, Ali ibn Əbi Talib rəhməhullahi radiyallahu anhu deyir ki, Mən kənə zahiruhu ərcəhə min bəltinihi xaffə mizanuhu yevməl qiyaməti və mən kənə bəltinuhu ərcəhə min zahirihi səqulə mizanuhu yevməl qiyamət. Kimin zahiri, yəni aşkarda olan əməlləri batinindən daha yaxşı olarsa,
Qiyamət günü onun tərəzisi yüngül olar, onun tərəzisi yüngül olar. Və kimin də batini, gizlini, zahirindən daha yaxşı olarsa, onun qiyamət günü tərəzisi ağır olar. Onun qiyamət günü tərəzisi ağır olar. Və şeyh də sonra bunu izah edərək deyir ki, لِعَنَّ الْعِبْرَةَ يَوْمَ الْقِيَامَةِ لَيْسَ بِأَوْزَانِ الْأَبْدَانِ وَإِنَّمَا بِأَوْزَانِ حَقَائِقِ الْأَعْمَالِ وَالْقُلُوبِ Yəni, qiyamət üçün ibrət bədənlərin, cəsədlərin ağır olmasında deyil, lakin həqiqətən qiyamət, yəni, ibrət yəni, əməllərin həqiqətində və qəlblərdədir alınansın. Bunun üçün də deyir, İbn Məsud radiyallahu anhu, yəni, əyaqlarının nazi olmasına baxmayaraq mizanda ağır gəlmişdir. Necə ki, İmam Əhməd rahməhullah Həsən hədislə bunu rəvayət etmişdir. Ani İbn Məsud ennehu İbn Məsud radiyallahu anhdan gəlir ki, İbn Məsud radiyallahu sivak düzəldir, araq ağzından sivak düzəldir, araq ağzından. Və deyir, ayaqları nazi olur. İbn Məsud radiyallahu anhdan ayaqları nazi olur. Və deyir, külək əsidə deyir, ayaqları görsənir. Və deyir, bir toplum da buna gülür. Fə qalə Rasulullah sallallahu aleyhi və səlləm, mimmə tədxəkun قالوا يا نبي الله من دقة ساقيه فقال والذي نفسي بيده لهما أثقل في الميزان من أحد الله رسول صلى الله عليه وسلم bir toplum İbn Məsud radiyallahu anh ayaqlarının nazil olmasına gülürlər. Allah Resulü sallallahu aleyhi ve sellem soruşur ki siz neye gülürsünüz? Onlar da dedilər ki ey Allah'ın Resulü biz onun ayaqlarının nazil olmasına gülürük. Və Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki nəfsim əlində olana, yəni Allaha and olsun ki, onlar qiyamət günü tərəzidə Uhud dağından daha ağır gələcəklər. Onlar qiyamət günü tərəzidə Uhud dağından daha ağır gələcəklər. Fəsəqülə radiyallahu anhu filmizəni məxiffəti cəsədihi limə kənə aleyhi minəl əməli salihət fi batini hilləti səqülə bihə batinuhu fəsəqqalət mizənəhu. Deyir, radiyallahu, yəni İbn Məsud radiyallahu anhu, yəni cəsədinin yüngül olmasına baxmayaraq, yəni tərəzidə ağır gəldi, deyir. Və bunun üçün də deyir, çünki deyir, onun deyir, salih əməlləri var idi, hansı ki, yəni daxilində onun, bunun səbəbi ilə də yəni onun daxili ağır oldu, yəni gizlində, yəni salih əməllər olduğu üçün və İbn Məsud radiyallahu anh da tərəzidə ağır gəldi. Onun batini, yəni salih olduğu üçün o da tərəzidə ağır gəldi. Və sonra gətirir ki, Zübeyir rahməhullah deyir ki, Mən kənət səriratuhu əfdal min alaniyyətihi fəzəlikəl fadlu və mən kənət səriratuhu مثل علانيته فذلك من الصف ومن كانت سريرته دون علانيته فذلك الجور deyir ki Zübeyir rahmetullah deyir ki kimin gizlini aşkarından daha yaxşı olarsa bu ən gözəldir. Yəni kim bir insanın gizlin halı insanların görmədiyi halı aşkarda insanların arasında olduğu haldan yaxşı olarsa bu ən yaxşısıdır. Və kimin də deyir, gizlini ilə aşkarı eyni olarsa, bu, yəni, nasaf, yəni, ədalətlidir. Yəni, həmin kəs adildir. Bu, birincidən aşağıdır. Deyir, kimin də deyir, gizlini aşkarından aşağı olarsa, yəni, aşkarda insanların yanında olduğu halı gizlində olduğundan daha yaxşı olarsa, yəni, insanları yaxşı görsənir, lakin gizlində isə, Necə də xeyr, gizlində isə, yəni, günahlara düşür. Və onun deyir, bu da deyir, yəni, zülümdür və deyir, ədalətsizlikdir. Və sonra şeyh gətirir ki, bu əsərin sənədi Həsəndir, deyir. Və sonra şeyh gətirir, Və qəd bəyyənə Zübeydül Yəmiy, radiyallahu anhu və rəhməhu, hələl mər'i mə əsəriratihi və alaniyyətihi, fəzəkərə ənnə həllal mər'i minhümə alənə rətibə sələsin. Deyir, Zübeyir Əl-Yəmi radiyallahu anhu və rəhməhullah kişinin gizlində və aşkarda olan halını bəyan edir, bildirir və bu da deyir, üç mərtəbədə, yəni üç mərtəbədə, üç haldır, yəni kişinin gizlini və aşkarda olan halı üç mərtəbədə, üç formadadır. Birincisi odur ki,
mertebetul fadl, yani fazilet mertebesi. Bu da yani en üstünü. Ve huve en yekune seriratuke efdal min alaniyetike. فإذا كانت داخلة المرء في خفائه أكمل وأتم كان ذلك الفضل المحض. Bu da diyor, insanın diyor, cizlinin diyor, aşağıda olduğun haldan daha yaxşı olması. Bir kişinin cizlində olduğu halı aşağıda olduğu haldan daha yaxşıdırsa, bu en yaxşı, bu en üstünde, en üstünde dərəcədir. Evet, bu da deyirəm kişinin daxili və həmçinin cizlini onun zahirindən daha yaxşı olur, daha kamil olur. Vəl-mərtəbətü səniyə, ikinci dərəcə isə, ikinci mərtəbəsi mərtəbətü nasafı və huvəl-adl və huvə ən təstəvi əs-sərirə vəl-aləniyə. İkincisi isə, yəni adillik, ədalət mərtəbəsi, bu da deyir, yəni insanın gizlinin ilə aşkarı eyni olması. Yəni gizlində də eynidir, aşkarda da eynidir. Yəni gizlində də aşkarda eyni insan. Və deyir, üçüncüsü isə mərtəbətül cəvr və zulm və hiyə ən təkunə səriratı və hiyə ən təkunə səriratı dunəl alaniyə və həzə huvə xuşu'un nifaq əlləzi kənə sələfü rahiməhumullah rahiməhumullahu teala يستعيذون بالله عز وجل منه فيقولون اللهم إنا نعوذ بك من خشوع النفاق يرى الجسد خاشعا والقلب لاهن ساهن. Üçüncüsü ise zulüm ve cevr, yani günah mertebesi, adaletsizliği mertebesi. Bu da deyir, insanın aşkarının cizlinden daha yaxşı olması. Yani cizlinde, aşkarda insanlara özün bir cür gösterip, yaxşı gösterip, cizlinde ise onun əksi olması. Bu da deyir, yəni xuşu'un nifaq, nifaq xuşusu deyirlər buna, hansı ki sələf, Allah onları rəhmət etsin, bu haldan Allaha sığınardılar. Yəni həmin bu cür olmadan onlar Allaha sığınardılar və deyərdilər ki, Allahım biz nifaq xuşusundan sənə sığınırıq. Nifaq xuşusu da nədir qardaşlar? Şeyx izah edir, yəni deyir, insanın, yəni cəsəd, insan zahirdə xuşulu görsəni, yəni hər bir şey qaydasındadır, gözəl görsəni. Lakin qəlbi isə orada burada. Yəni görürsən namazda xuşulu dayanır, gözəl bir halda dayanır, xəbər dəbərmir, eləmir. Qəlbi isə orada burdadır. Qəlbi isə orada burdadır. Allah subhanə təala qorusun. Və sonra şeyh gətirir, an ma qlib ibn Ubeydillah el-Cəzəri qal, kənətil uləmə və izə iltəqav təvasur bi hədihil kəlimət və izə qabu kətəbə bihə bəğduhum ilə bəğdin ənəhu mən əsləhə səriratəhu və əsləhə Allahu alaniyyətəhu və mən əsləhə mə beynəhu və beynə Allahi kəfəhu Allahu mə beynəhu və beynə nəs və mən ihtəmmə bi əmri əkhirətihi kəfəhu Allahu əmrə dünyahu. Və deyir, Məql ibn-i Ubeydullah Əl-Cəzəri rəhməhullah deyir ki, alimlər deyir, görüşdükləri zaman bu kəlməni bir-birlərinə tövsiyə edərdilər, nəsiyyət edərdilər. Və deyir, yəni onlar görüşmədiklə, yəni bir-birindən aralı olduqları vaxtı isə yəni bu kəlməni, yəni bu cümlələri bir-birinə yazardılar, yəni bir-birlərinə yazı ilə tövsiyə edərdilər. O da nədir? Deyir, yəni bir-birlərinə görüşdükdə bu sözü deyərdilər və aralı olduqda isə bu kəlmələri bir-birinə yazardılar ki, kim cizlinin düzəldərsə, yəni cizlində olan halın düzəldərsə, Allah onun aşkarda olan halını düzəldər. Və kim özü ilə Allah arasında olanı düzəldərsə, yəni özü ilə Allah arasında olan əlaqəni düzəldərsə, Allah onunla insanlar arasında olan əlaqədən ona bəs edər, yəni onunla insanlar arasını düzəldər. Və kim də deyir, axirətə önəm verərsə, axirətə diqqət yetirərsə, Allah subhanəhu və teala onun dünyasını düzəldər. Dünyasından ona bəs edər Allah subhanəhu və teala. Bu həsədin, bu əsərin də isnadın şeyh gətirir ki, həsəndir. Və huvə əsərun azimun fihi fəidətəni isnətəni. Və bu da deyir, çox əzəmətli bir əsərdir, deyir, burada iki fayda var. Birincisi, əvvəluhumə ənə mən əsləhə səriratəhu əsləhə Allahu alaniyyətəhu və mən əsləhə mə beynəhu və beynə Allahi kəfəhu Allahu mə beynəhu və beynə nəs və mən ihtəmmə bi əmri əkhirətihi kəfəhu Allahu əmrə dünyahu. Birinci faydası budur ki, kim
cizlinin düzəldərsə, Allah onun aşkarını düzəldər. Kim özü ilə Allah arasında olanı düzəldərsə, Allah onunla insanlar arasında arasını düzəldər. Və kim də ahirətə önəm göstərərsə, ahirətə daha çox diqqət verərsə, diqqət yetirərsə, Allah onun dünyasını düzəldər. İkinci faydası isə və sənihimə azimu inayetil ulama ibtalaqi hadhihi al kalimat wal wasiyatu biha wa kitabatu ba'dihim ila ba'din biha qiyaman bi amrin bi qiyaman bima amara Allah azza wa jalla bihi min at tawasi bil haqq. Və deyir, ikincisi isə alimlərin bu kəlməyə, yəni bu nəsihətə önəm vermələri, yəni diqqət yetirmələri və həmin bu kəlmələri bir-birlərinə yazmaları və bir-birlərinə bu kəlməni tövsiyə etmələri. Yəni Allah Subhanahu Taala'nın əmrin, yəni haqqı tövsiyə edin əmrin yerinə yetirərək. Yəni alimlər haqq Allah Subhanahu Taala buyurur: "Və təvasul bil haqq" Əsr surəsində keçdiyi kimi, yəni həmin əmri yerinə yetirərək bu kəlmələri bir-birlərinə vəsiyyət edərdilər və yazardılar. Sonra şey gətirir ki: "Fə innə min sifətil müminin" أنهم يتواصون بينهم بالحق كما ذكر الله عز وجل ذلك عنهم في سورة العصر. Müminlərin sifətindəndir ki, onlar haqqı öz aralarında tövsiyə edərlər. Onlar haqqı öz aralarında tövsiyə edərlər, bir-birlərinə tövsiyə edərlər, nəsihət edərlər. Necə ki, Allah Subhanahu Taala onlar haqqında, yəni müminlər haqqında bunu Əsr surəsində zikr etmişdir. Və sonra şeyx gətirir ki, yəni alimlərə bunda daha çox oxşayan, alimlərə daha çox bənzəyənlər isə elm tələbələridir. Alimlərə daha çox bənzəyənlər isə bu şeylərdə elm tələbələridir. Fəminə ədəbil lazimi beynə tələbətil ilmə ən yetənasahu və ən yetəvasu bil xayri və ən yəhussə bə'duhum bə'dan aleyhi və idə rəə əhəduhum min əxihi hənnətən əv zəllətən bədərə ilə ıslahihə məəssitrihə. İlm tələbələrinin arasında olan ədəblərdəndir, yəni lazım olası bir ədəbdir ki, onlar bir-birlərinə nəsihət etsinlər. Xeyri bir-birlərinə tövsiyə etsinlər və bir-birlərin xeyir etməyə, xeyir işlərə rəğbətləndirsinlər, yönətsinlər, həvəsləndirsinlər. Və biri digərində, bir ilm tələbəsi digər ilm tələbəsində bir xəta gördükdə onu deyir, düzəltməyə çalışmalıdır, onu gizlətməklə yanaşır. Yəni, həmin xətanı gizlətməklə, həmin xətanı düzəltməyə çalışmalıdır. Və deyir, və izə rəitə tullabəl ilmi yətənəqarunə tənəqura əddiyəkəti və izə rəə əhəduhum min əxihi zəllətən əşəəhə və əzəəhə fəalən ənəhum lə yuflühün. Əgər deyirsən, ilm tələbələrini, yəni, didişdiyini, bir-birlərinə sözləşdiyini görərsən, deyir, onlardan biri görürsən ki, bir əxsində, bir qardaşında bir xata görür və onu deyir, yayır və onu deyir, ipsləyir, onu yayır. Bil ki, deyir, onlar deyir, fələh, onlar qurtuluşa çatmayacaqlar. Və innəmə xurmə əksərun nəsi fi həzihil əzmənil ulumə şəriyyətə və tariqətə sünniyyətə l-mərdiyyətə لأن نفوسهم بمعزل عن هذه الأخلاق الشريفة التي كان عليها السلف رحمهم الله تعالى. Deyir, günümüzdə deyir, insanların çoxunun şəri elmdən, yəni əhlüsünnənin yolundan məhrum olmalarının səbəbi onların nəfslərində bu əxlaqın olmamasıdır. Yəni bu əzəmətli əxlaqın olmamasıdır. Hansı ki, sələf rahmehumullah bu əxlaqın üzərində idi. O da nədir? Qardaşının xətasını gizlətmək və onun islahına çalışmaq, həmin qardaşının islahına çalışmaq. Fəyənbəğili talibəl ilmə ən yücəhidə nəfsəhu fi həzə. Fəinnəl əmrə şədidun və innəl həsədə qad bi'ə fil əsvaqı fəştərahul ulemə. Kəmə qalə bəğdul zürafə. Və deyir, ilm tələbəsinə yaraşan budur ki, ilm tələbəsinə lazımdır ki, bu məsələdə öz nəfsi ilə müzahidə etsin. Yəni, öz nəfsi ilə mübarizə aparsın. Yəni, hətta yəni, öz nəfsini yönəlsin ona ki, yəni, qardaşından bir xata gördükdə onu ayıblamaq, yaymaq əvəzinə onu gizlədərək onu düzəltməyə çalışmasın. Çünki, deyir, bu çox, deyir, yəni, şiddətli bir haldır, şiddətli bir şeydir. Deyir, bəzi, deyir,
insanlar demişdilər ki, bu söz həqiqətən deyir, həsəd bazarda, yəni paxıllıq bazarda satılmışdır və onu da deyir, alimlər almışdılar deyir. Və şeyx bunu izah edir. وَالْمَعْنَا أَنَّ جَرَيَانَ التَّحَاسُدَ وَالتَّقَاطُ وَالتَّنَافُرَ يَكُونُ كَثِيرًا بَيْنَ الْمُنْتَسِبِينَ إِلَى الْعِلْمِ لَكِنَّ هَا أُولَٰئِ لَيْسُوا هُمْ طَلَبَةَ الْعِلْمِ وَالْعُلَمَاءَ عَلَى الْحَقِيقَةِ وَإِنَّمَا هُمْ الْوَاقِفُونَ مَعَ صُورَةِ الْعِلْمِ لَا حَقِيقَتِهِ كما ذكر ذلك أبو الفرج بن الجوزي رحمه الله تعالى في صيد الخاطر. Və deyir, yəni bunun mənası odur ki, yəni elmə nisbət olunanların arasında deyir, yəni paxıllıq, əlaqələri kəsmək, yəni nifrət deyir, çox olacaq deyir. Yəni bu çox görsənəcək deyir. Lakin deyir, onlar yəni həqiqi elm tələbələri və həqiqi alimlər deyirlər deyir. Yəni onlar həqiqi elm tələbələri, o kəslər ki, yəni bu yəni paxıllığa bu şeylərə nifrətə yol verirlər. Onlar həqiqi elm tələbələri və alimlər deyirlər. Sadəcə onlar deyir, onlarda bir elmin surəti var. Həqiqəti yoxdur. Həmin şəxslərdə elmin həqiqəti yox, sadəcə surəti var. Necə ki deyir bunu Əbu'l-Fərəc İbnü'l-Cəuzi rəhməhullah Saidül-Xatirdə deyir, qeyd etmişdir, gətirmişdir. Həqiqətən bunu da, yəni xüsusən də yəni hər bir qardaşlar, yəni hər birimizin arasında, yəni qardaşlıqda olan bu şeylərə diqqət etməliyik. Sıravı qardaşlar da yəni bu şeylərə, hər birimiz bu şeylərə diqqət etməliyik ki, bir qardaşdan bir xata gördükdə həmin qardaşın xatasını sevinmək əvəzinə, onu yaymaq əvəzinə, onu yəni insanların gözündən salmaq əvəzinə həmin qardaşın islahına çalışmalıyıq. Həmin qardaşın düzəlməsinə çalışmalıyıq və insan qul bilməlidir ki, Allahu fi auni al-abdi ma kana al-abdu fi auni axih. Allah qulun köməyindədir ta o vaxta qədər ki, qul öz qardaşının köməyindədir. Qul öz mömin qardaşının köməyində durduğu müddətsə Allah da qulun köməyindədir və bu da həmin məsələn yəni, öz qardaşına kömək etməyə gəlir ki, yəni qardaşın xətasını yaymaq və yaxud da onu aşağılamaq əvəzinə həmin qardaşın xətasını düzəltmək və onu islah etmək və gizlətmək lazımdır. Və sonra şey, an Bilal ibn Sa'd. Bilal ibn Sa'd rəhməhullah deyir ki, لا تكن وليا لله في العلانية وعدوه في السريرة. Sa'd ibn Bilal ibn Sa'd rəhməhullah deyir ki, Allahın aşkarda dostu, gizlində isə düşməni olma. Yəni gizlində aşkarda Allah'a dostluq, yəni Allah'a, yəni özü insan ilə ki, özün Allah'a yaxın kimi göstərir. Gizlində isə günahları şimdi şey bunu izah edəcək anlamsın. Şeyx bunu izah eləyərə gətirir ki, yəni bu əsərin isnadı səhihdir və sonra deyir ki, və mənə quluhu rəhməhullah, yəni bu şey, alimin bu sözün mənası, lə təkun valiyyən lilləhi fil aləniyyəti və aduvahu fil sərirə. Yəni aşkarda Allahın dostluğu, gizlində isə onun düşməni olma. Bu da deyir, bunun da mənası nədir? Yəni, tuzihru məvalət Allah azza və cəllə bi iqaməti ta'ati və istikthəri minəl həsənət. Fəizə xalavtu fi sərirətikə بارست الله عز وجل بالمحاربة بالمحاربة وبمواقعة المعاصي والاستكثار من السيئات ولا يكن الولي وليا حتى تكون علانيته وسره لله جميعا. Bunun mənası odur ki, yəni insan deyir, aşağıda insanlar arasında yəni ibadətləri çoxaltmaqla, ibadətləri yerinə yetirməklə, yaxşı işləri çoxaltmaqla Allaha yaxın olduğunu göstərir. Yəni, sanki özün yaxşı kimi göstərir. Və deyil, gizlində qaldıqda isə, yəni Allah qorusun, Allahla müharibəyə başlayır. Yəni, günahlara düşməklə, pislikləri çoxaltmaqla. Və bunun üçün deyil, yəni Allahın dostu, insan Allahın dostu olmaz, Allahın vəlisi olmaz ta o vaxta qədər ki, yəni onun gizlində, aşkarda hamısı Allah üçün olsun. Yəni, gizlində də, aşkarında da bütün əməlləri Allah üçün olsun. Və sonra Ömər ibn Abdülləzi rəhməhullah deyir ki, yəni Allah yanında soruşulası bir sual var. Yəni, yəni gizlənənlər deyir, ey halların gizləyənlər, yə məşəl müstəfirin, ey gizli olanlar, gizlənənlər deyir, Allah yanında soruşulası bir sual var,
O da nədir? Allah Subhanahu bu ayəsi "Ve rabbika lenes'alennahum ecmaîn amma kanu ya'malun." Sənin Rəbbinə and olsun ki, onların hamısından soruşacaq. Nəyi? Onların etdikləri əməllər. Yəni onların etdikləri, nə etdiklərin onların hamısından soruşacaq. Yəni hər bir kəs öz gizlində və aşkarında fikir verməlidir. Nəyə? Allah bu ayə ki, yəni Allah Subhanahu taala soruşacaq. Nə etdiklərin, kimin nə etdiyin Allah Subhanahu taala soruşacaq. Və sonra Bilal ibn Sa'd rahmehullah deyir ki, "Lə təkun zə vəcəhin və zə lisani. Tuzhiru lin-nas li yahmaduka və qalbuka fajir." Şeyx gətirir ki, Sa'd Bilal ibn Sa'd rahmehullah deyir ki, yəni iki üzlü və iki dilli olma deyir. İnsanlara səni tərifləsinlər deyə bir şey göstərirsən, lakin deyir, qəlbin deyir, günahdır, yəni günahkardır, fasiqdir. Yəni insanlar səni tərifləsinlər deyərək ibadətləri göstərirsən, yəni özü yaxşı göstərirsən. Lakin qəlbində isə tamam başqa bir şeydir. Qəlbində isə tamam günahlar və fasiqdir. Qəlbin isə fasiqdir deyir. O sonra deyir, şeyx gətirir ki, bunun da isnadı səhihdir. Həsən Basr rəhməhullah deyir, mövzə etdiyi də, xütbə verdiyi vaxt bir kişi ah çəkir. Bir kişi beləncə ah çəkir və o Həsən rəhməhullah ona deyir ki, "Leyəs ələnnəqallahu yevməl qiyaməti mə əradə bihəzə." Deyir, Allah qiyamət üçün səndən bununla nə istədiyini soruşacaq deyir. Və şeyh bunu şərh edilədir ki, yəni sən bu əməlində sadiq idin, yəni doğrusu idin, yoxsa yalancı idin, əmkəz idin, yalancı idin, yəni bunu soruşacaq. Yəni insan görürsən təsirlənir və insan ah çəkir. Və hətta deyir, bunu belə yəni insan deyən ki, həmin bu ah belə Allah üçün idi, yoxsa insanlara göstərmək üçün, insan özünü insanlara göstərmək üçün. İnsan bu əməllərdə çox diqqətli olmalıdır. Allah Subhanahu taala bizləri müvəffəq eləsin. Və sonra Fudeyl ibn İyad rahmehullah deyir ki, "Xeyrul ameli əxfahu, əmnəhu minəş-şeytan və əbəduhu minər-riya." Əməlin ən xeyirlisi gizli olandır. Yəni o şeytandan qorunur və riyadan daha uzaqdır. Və deyir, isnadı yaxşıdır, deyir, şeyh gətirir bunu. Və sonra bunu şərh edərək deyir ki, bu əsərdə, yəni əməlin gizli olmasının fəziləti vardır. İki şeyə görə. Birincisi, çünki "Ənnə fi zəlikə mənə ətəl minə şeytan, fə inə şeytan lə yətəsəllat aləl insani fil əməlil xafiyyə və innəmə yətəsəllatu aleyhi fi əməlil aləm." Deyir, birincisi ona görə ki, burada şeytanın bu şeytana maniyə vardır. Həqiqətən deyir, şeytan insanın gizli əməllərində ona müsallat ola bilmir. Lakin deyir, şeytan daha çox insanın, yəni aşkar insanların arasında olan əməllərində ona riyanı gətirə bilir, müsallat ola bilir. Və ikincisi isə "Ənnəhu əbədu anir riyə, fə innə əslə talabir riyə talab rüyətin nəs, ən yarəvhu. فيحمدوه واما اذا كان المرء خاليا بنفسه فانه لا يتطلع الى نظر الناس و ikincisi isə deyir bu yəni riyadan daha uzaqdır çünki riyanın əsli odur ki insanların səni görməsi yəni riyanın əsli insanların səni görməsi və sənin həmin əmələ görə səni tərifləməsi və deyir yəni qul da deyir insanlardan uzaqda olur, yəni təklikdə olduqda, həmin əməl gizlində olanda insanlar onu görmədikdə deyir, yəni riyadan uzaq olur deyir. Və Allah daha doğrusunu bilir. Subhanəkallahumma və bihamdika əşhədu əllə ilə illə ənt. Əstəğfiruka və əstəğfiruka.